Dərs 23. Səhifənin sadalanması. Unutmayaq ki, Word proqramı yaradılmış sənəddə səhifəni avtomatik sadalamır. Bunun üçün xüsusi bir funksiya vstavka menyusunda yerləşdirilib. Səhifələrin sadalanması üçün vstavka menyusunu seçin. Açılmış menyudan Nova stranica və yaxud Nova stranica əmrini qeyd edin. Açılmış pəncərə aşağıdakı əməliyyatlar ardıcılığını yerinə yetirməyə istifadəsindən təklif edir. Birinci, yerləşdirdiyimiz nömrənin vəziyyəti müəyyən olunur. Yəni, nömrə səhifənin aşağısında və yaxud da yuxarısında olması üçün hökmən Palajinin sətrində Verxu stranica səhifənin yuxarısı və yaxud da Vnizu stranica səhifənin aşağısı qeyd olunur. Deyək ki, bizim nömrəmiz səhifənin aşağısında olacaq. Vravnivani düzləndirmə adlanan səhifədə nömrənin vərəq üzərində düzləndirilməsi həyata keçirilir. Qəsdən sonra qəbul olunmuş variant sprava deməkdir, yəni sağ tərəf. Əgər biz nömrələnməni orta hissədən, yəni vərəqin mərkəzindən aparmaq istəyiriksə, onda o centra deyilən əmr seçilməlidir. Və gördüyümüz kimi obrazet nümunə adlanan səhifədə biz nömrələnmənin mərkəzdə olduğunu görmüş oluruq. Nomer na pervoy stranica adlanan sətir işarələnir ona görə ki, nömrələnmənin birinci vərəqdən başlanılması hiss olunsun və OK düyməsini sıxırıq. Digər dəyişikliklər isə növbəti əməliyyat ardıcılığından sonra yerinə yetirəcəyik. Gördüyümüz kimi vərəqimiz nömrələndi və vərəqimizin artıq o mərkəz hissəsində nömrələnmə işarəsi qoyuldu. Beləliklə, biz digər vərəqlərimizin də nömrələrinə baxa bilərik, məsələn, 2-di və yaxud da digər 3-cü səhifədir. Və biz yenidən geriyə qayıdırıq, yəni birinci səhifəyə və yaxud istənilən bir səhifədə dayanıb nömrələnməni aparmaq mümkündür. Vstavka menyusuna daxil olaq, eyni adlı əmri, yəni nomera stranica deyilən əmri seçək və biz nömrələnmənin formatını bu dəfə dəyişək. Bunun üçün format deyilən düymə sıxılır, nomer formata ilə format nomera adlanan səhifədə nömrələnmənin formatını bu cür təyin edirik, məsəl üçün bu şəkildə. Və OK düyməsini sıxırıq, yenidən OK-yi vururuq və beləliklə nömrələnməmizin formatı dəyişdi. Dəyişikliyi digər şəkildə də apara bilərik. Biz vstavka menyusuna daxil olaq, nomera stranica. Əgər bu sətirdən qalışqa yığışdırılarsa, yəni işarə yığışdırılarsa və OK düyməsi sıxılarsa, bu zaman birinci səhifədə nömrələnmə qoyulmur və nömrələnmə ikinci səhifədən aparılır. Yəni ikinci iki nömrəsi artıq ikinci səhifədə mövcud olur. Format vstavka menyusuna daxil olub, nomera stranica deyilən əmri yenidən seçin və nomer na pervoy stranica deyilən sətri işarələyin ki, nömrələnmə birinci səhifədən aparılsın. Format adlanan düyməni sıxın, qarşıya çıxmış format nomera stranica deyilən bir pəncərədə naçatçısı, yəni hansı səhifədən nömrələnmə sahəsində 3 yazın və OK düyməsini sıxın. Bu hansı əməliyyatı yerinə yetirəcək? Bu dəfə nömrələnməmiz 3-cü vərəqdən başlayacaq. Yəni, birinci vərəqimizdən nömrələnmə 3, digər vərəqlərdə isə alternativ olaraq 4, 5, 6 və 7 qeyd olunacaq. Adətən kurs işləri, diplom işlərinin yerinə yetirilməsi zamanı və yaxud da kitablarda yığılış zamanı nömrələnmənin bu şəkildə aparılmasını siz görmüş olarsınız. Səhifənin sadalanması çapdan çıxır və istifadəçi lazım gəldikcə səhifənin sadalanmasını dəyişə bilər və eləcə də poza bilər. Səhifənin sadalanmasının pozulması üçün bunun üçün biz sadəcə nömrə hissəsində dayanırıq və mausun sol düyməsini 2 dəfə sıxırıq. Beləliklə, Nijni Kalan titul deyilən, yəni aşağı səhifə başlığı deyilən bir səhifə aktivləşir və buradan biz nömrə seçirik və klaviaturada delete düyməsini sıxırıq. Pəncərədə zakrit vurduqdan sonra nömrələnmiş vərəqlərimizdəki artıq hissələr silindi və beləliklə biz vərəqdəki nömrələnməni sildik. Yaratma qaydası sizə vstavka menyusundakı nomera stranica əmri ilə aparılırdı. Sağ olun.